Azərbaycanın para üzgüçüsü Roman Saleh Tokyo 2020 yay paralimpiya oyunlarında finala çıxıb. Bugün Bakı vaxtı ilə saat 13:11-də başlayacaq həlledici mərhələdə idmançımızın rəqiblərindən biri Belarusiyanı təmsil edən qardaşı Dimitri Saleh olacaq. Qeyd edək ki, Dimitri Saleh daha əvvəl Azərbaycan bayrağı altında çıxış edib. O, Rio 2016-da 2 bürünç medal qazanıb. Xatırladaq ki, Roman Saleh Tokyo 2020-də bundan əvvəl 100 metr məsafəyə arxası üstə üzmə yarışında qızıl medalın sahibi olub.